Salam, hər vaxtınız xeyir olsun. Həyət evi satılır Gəncə şəhərində, Avtozavodda. 98 nömrəli Kəlbəcər məktəbinə təxminən 150-200 metr məsafədə yerləşir. 28 nömrəli marşrut bir küçə o üzdən keçir. Ev 2 sota yaxın torpaqda tikilibdir. 2 otaq, 1 zal, mətbəx, hamam otağı, sanitar qovşağı ayrı-ayrılıqda. Stili sistemi kombi xətti çəkilibdir. Aboyu zövqə uyğun vurulub təhvil veriləcəkdir. Sənədi evin çıxarışı, qiyməti 70 min manat. Qiymətdə razılaşma var. Maraqlanmaq istəyənlər bizlə əlaqə saxlaya bilər. 055 365 61 63. Səhifəmizi də takib etməyi unutmayın. Nəzərinizə çatdırım ki, pulsuz elan arşivləmək üçün baxan nöqtə saytına daxil ola bilərsiniz.